Köksümüzü siper edib keçdi irəli. Öpdü şəhid qanı. Yəni o sevinc getsin bir də. Təzədən gəlsin ya. Çox gözəl bir hissdir həmin qələbə sevinci. Həm də sizin o qələbədə iştirak etmən lap yaxşı bir şeydir. Qazi Vüqar Seydov şanlı zəfər tariximizin bir hissəsi olduğu üçün qürur duyur. 24 yaşlı Vüqar əmisi Vurğun Seydovun yolunu davam etdirmək üçün cəbhəyə könüllü yollanıb. Şuşa istiqamətində gedən ağır döyüşlərdə yaralanan Vüqar deyir ki, yanımda döyüş yoldaşlarım şəhid olanda qisas hissimiz daha da artırdı. Müsahibim əmisinin və bütün şəhidlərin intiqamını aldığı üçün indi ürəyi rahatdır. Xocavənd istiqamətindən bizə tapşırıq gəldi, Şuşaya gedəcəksiniz, Şuşa əməliyyatına iştirak edəcəksiniz. Şuşaya getmək yəni döyüşlərdə düzdür, Füzulidə oldum, Cəbrayılda oldum, Xocavənddə oldum, Hadrutda oldum. Şuşa əməliyyatına gedəcəyimi bilməzdim də yəni. Tabor komandir var idi, kəşfət rəisi olub özü. Bizi 2 kilometrdən apardı, meşəliyin içindən həmin yerə çıxartdı. Həmin yerə çıxdıq, hər tərəf dumandı, sağımız, solumuz dumandı, belə gələcəyimiz yolda görsənmir, sadəcə bir dənə səslər gəlir. Ermənilərin səsləri gəlir. Yenə də içimizdə sevinc var ki, bunlara çatmışıq da, az qalıb da girəcəyimizə. Bölük komandirlər öz aralarında deyir ki, birimiz gecə dumandan istifadə edirlər, keçək qabağa. Bölük komandirimizin biri deyir ki, bilmək olmaz da qabaqda ermənilərin taboru olar, briqadası olar. Yəni, şəxsiyyəti niyə verək qabağa ki? Həmin gecəsiz gecəsi olmadıq, biz də başladıq akop qazmağa. Səncər deyilən bir şeydir, akop səncər deməkdir. Səncər qazdıq, səncərin içində uzandıq. İndi yağışda dumandan çiskinləyirdi adamın üstünə. Yağış yağır xırda-xırda. Səhərin açılmağını gözləyir ki, səhər açılsın, biz əməliyyata girək. Həmin yerə girmək tapşırıq, əmr verilib ki, biz o tapşırığı yerinə yetirməliyik. Elə səhər açıldı, saat 7-yə işləmiş, 7-nin yarısı olardı. Baxdıq ki, ətrafa, ətrafımız ermənilər. Solumuz erməni, qabağımız erməni, sağımız erməni. Yəni, baxırsan ki, minamiyotlar düzüblər bizim üstümüzə. Hətta tank belə var idi orada. Bir saat kimi atışdıq orada. Bir saat kimi atışmağımız, uzaq mənzilli atışmağımız oldu. Ondan sonra rabitəyə çıxdılar ki, bəs göydə erməninin kamkadisi var da, dron diləmiş idi, kamkadisi var, bəs səngərlərə girin, akoplarımıza girin. 5 dəqiqə keçmişdi, 5 dəqiqədən sonra bir dəqiqə onu gördü ki, gəldi düşdü də kamkadura, böyük bir səslə gəldi. Elə udar tutdu ki məni, mən elə bildim ki, yəni yarı hissəm yoxdur da mənim də. Əlimi belə-belə vururam, görəsən mənə nəsə olmayıb. Ayağıma əlimə vururam, görəm ayağımı hiss edirəm, əllərimə vururam, görəm hiss edirəm. Sadəcə danışmaq istəyirəm, danışa bilmirəm. Çəkildəmə tutun məni, belə eləyirəm, kökə-kömə eləyim, özümü pis eləyirəm. Qulağımda, sol qulağımda səsiz, zıngıldıyı. Nə eləyim, görürəm ki, danışmaq istəyirəm, danışa bilmirəm. Bir bağda kövrəlmək tutdu məni, əlimi dizimə vurdum ki, bu nə olan şeydir. Baxdım ki, yanməşi Sadiqdir, Məhmədov Sadiq var idi. Baxdım ki, o da vəziyyəti mənə kimidir. Mənə baxır, donub qalıb da, bir dənə zoomlanım mənə tərəfə. Güllə yağış kimi yaxsa da. Allah Əkbər, bir şuar vardı, Allah Əkbər qabağa gedirdi yanında. Yəni, geri çəkilən yox idi. Bizim bölgədən, məsəl üçün, çox döyüş yoldaşlarım var. Hamısı da fəal iştirak edənlərdir. Yəni, onların heç birini görmədim ki, geri çəkilsin, silahı atıb qaçsın. Hamı qabağda idi yəni. Yəqin ki, hər birimizin ən böyük arzusu azad edilən torpaqlarımıza bayrağımızı sancmaq idi. Vətən Vurğunun müsahibimin də döyüş vaxtı əsas amalı bu olub. Vüqar cəbhəyə gedərkən evlərindən apardığı bayrağı Xocavəndin Tux kəndinə sancıb. Vüqarın valideynləri deyir ki, fəxr edirik ki, oğlumuz vətən müharibəsində iştirak etdi, qazi oldu. Vüqarı mən saxlaya bilmirdim. Vüqar məndən qabaq atlanmış, yox ata, mən gedəcəm. Tez sənəd apardı məndən qabaq verdi ora. Bir ruh yüksəri yaramış uşaqda ki, dedim, bu uşaq, başa dönüm, uşaq necə olur ki, bu özünü atır məndən qabağa. Oğul atıya elə bir hərəkət göstərdi ki, orada ki, yəni mən bir cik kimi gedirəm, narahat olmur. Mən onun gedib 15 dəqiqə oturam, maşını ağlamışam. Vüqar həmişə fəxr eləyəm. Vüqar mənim nətədir, arxam da ayağımdır. Mən onunla həmişə qürur duyuram ki, yəni bu günkü günə şükür eləyəm ki, Vüqar mənimdir. 29-cu günü atası ilə elə götürdü, yapardı vayinkomata. Məni vayinkomatın həyətinə qoymadı, düzdür, atası getdi, amma məni qucaqladı, dedim, amma mən elə düşün ki, bir aslan oğul yola salırsan. Qürur duyurdum, oğlum oradadır, döyüşür, döyüşün qızılın yerində idi. Mənlə danışanda soruşdum, Vüqar haradasan, o momentlərdə yerlərini telefona görə demək istəmirdilər. Sonra mənə dedi, mama, bugün haranı alıblar, dedim, deyəsən, Hadrutda bayraq sancıblar. Dedim, ama fəxr eləməlisən, mən elə o bayraq sancanlarından biriyəm də, oradayam, mən orada iştirak edirəm. Aslan kimi göndərdim, şükür Allahımın izni ilə aslan kimi də üstümə qayıtdı. Qazimiz cəbhəyə yollananda nənəsi ona adı kimi Vüqarla dayanmağı və əmisinin qanını yerdə qoymamağı tapşırıb. Artıq Vüqar nənəsinin verdiyi tapşırığı layiqincə yerinə yetirib.
Nənə qurban olsun. Mən kimi, mən gəlirin ki, nənə. Arxayın ol, əmmin ay, çıxmışam ha, əvəzin çıxdım. Elə mənə bəs idi o həyat. Mən mürəyim ucaya daha sərinlədi. Sevindim ki, min şükür Allah, sən də gəldin salama çıxsın bala. Vətən öz vüqarlı oğulları ilə fəxr edir. İndi hər kəs bu qəhrəmanlara və onları dualarla döyüşə yola salan və qarşılayan valideynlərə bir ömür minnətdardır.